Başlatmışam da namıq, başlatmışam. Puf korpdayıq. Bu şirkətdə işləməkdənsə elə adaya düşüb ölmək yaxşıdır. Puf korp nədir? Web şirkətidir. Deməli xatırladım. Varlı bir kişinin ailəsi ilə bir yerdə itibdi, onu axtarmağa gəlmişik. Bir dəqiqə, ən başdan başlayırıq. Bəli, bəli. Bir sənə qədər update. Ayda, yox, yox. Bu qədər şey mən bilim. Bəli, təzdən, bəli, zəhmət olmasa. Otuz bir həftədir itibdi, arvadı və qızı. Yeməsi 31 həftədir. Ay, sizə uğraşdılar, öcə bütün hər şeyi lootladılar, qutardılar. Ay, mən ne qıram? Qumbara var bu. Yanımızdakı bot var, bunun adı şey olsun. Nurxan. Öyle onu deyəsiydim, Nurxan deyəsiydim. Yaza bilirsən, yaz. Nurxan da adı. Hə, adı Nurxandı bundan sonra. Tak, o başda adamları siz də görürsünüz. Dostanız da eyni, biz ikimiz eyni. Hə, şey onu deyirəm də, bu yox idi əvvəl. Ağac kəsməyə başlayır. Orada zarafat eləmirəm, Septim, gəl buna bax. Bu nədə? Kesiriflər bir yerlərinə. Bu da ən pis ölümdür, o. Heç vaxt elə ölmək istəmərəm. Məncə çox eylənəcəyik. Quşları vurub, şeydi, tüflərini götürə bilirsiniz. Az oyna o telefondan. Adaya da gəlmişsən ancaq telefonla, ha? Gəlin burada oturaq, bir söhbət eləyək, düşünək görək nə eləyəcəyik, plan edək. Mən sizə deyirəm nə eləyəcəyik, indi ev düzəldəcəyik, baxın. Nurxana mən. Xumar. Başladığımız yerdən ev tikəcəyik. Hə. Burad, bizdə ənənədir, kanalın ənənəsidir. Başlayan kimi başladığımız yerdən ev tikirik, Burad. Aha, miyav. Miyav, varasqo var əlində miyav sözü yoxdur. Hələ ki, var yoxundan əhlət miyav. Biz nev tikirik? Aa, burada giriş var. Bu həyatda hər bir kişi 3 dənə şey eləməlidir. Oğul böyütməlidir, ev tikməlidir, ağac əkməlidir. Aa, bu arada yaxınımıza mağara girişi var. Ə, zor. Opa, onu şeylə, linklə. Şuala, tövsiyə eləmə. Açmaq lazımdır. Məncə mağaraya da girməyək, xəritədə 3-4 dənə nöqtə var. Gedək ora dəyək, babat lut yığaq. Bu arada bizim görüş 5-ci gün idi, yes? Böyük ihtimal, ha. Nə görüş amıq? Ayda, bilmirək. Maqsız gedirik yoxsa? Mağa demirik, mağa aparmırıq. Ay, bu ya o görüş, b***. Mən deyirəm nə görüşü. Niyə ifşalamağa çalışmırsınız? Onsuz da videonu izləyəndə çoxdan gedib də gəlmiş olacaq. Nə? Lazerə. Niyə demək? Niyə demək? Əsas elə maqa aparmalısınız lazerə bilin. Hə, maqa, sən girsən bilə bir həftəyə çıxmayasın oradan. Bir həftə xarab olar. Ona görə səs. Xarab olar, aparat xarab olar. Sən elədiyi bütün zarafatların içindən, sən elədiyi bütün zarafatların içindən, bu neçə ili boy, ən yaxşısı bu. Ciddi deyirəm, ciddi sözüm. Öm şey? Lazerdən sonra bırad. Qapı necə açılır, hə? Baltayla nəsə, burad. Unity siz olunur. Gözlüyün nənə səbirli olun da, burada mebel olur, lazımdır olur. Da, gözdə mebel lazımdır. Kravat lazımdır. Ay, sev mebel nədir? Ay, kravat üçün... Mənə səhv ev dişdi. Kravat üçün... Ya, Rus... Sən pastel o boydadır ki, ev pastelin daha kiçikdir. Bu nədir, ala? Bu boyda pastel olar, hə? Mən də sökək bunu, sökmək olur. Ə, yox, söymə! Yox, dəmir. Söymə, prosto yanında bir dənə də it yuvası eləyirik, özümüz uzanırıq. Şuarlar, çöp gətirin, çöp. Ay, kişi burada it yuvası eləyirik, orada yatırıq. Allah, burada kim yatırsa, Nurxa? Götüs. Ə, böyüyə kravat lazımdır, prosto tikdiyimiz böyük ev çox balacadır kravat üçün. Qoy ki, evi patladığında qumbara inəsən sən gözləyir. Əyə, patlatma, gözdə. 100%? Ay kişi 100% gözdə. 100%? Ay, qaqan balacaq bir nəfəri kravat yerləşdirəcək burada gözdə. Şuarlar, bir dənə yay kravatı düzəldirəm çöldə yatmağa. Yay kravat. Ola, məncə nə isəm? Biz tuvalet tikdik, biz ev tikmədik. Şuarlar, qabaqda fikir verin, nəsə yanır. Şuarlar, burada ağacdan asılmış s**lər var, baxmaq istəyəm siz? İçməyə su yoxdur axı. Yox, içməyə su tıspağa söhbətidir də. Tıspağa şeyini tapsaq. Qəbri deyəcədin. Tıspağan qəbri. Tıspağan şeyini tapırsan. Tıspağan şeyindən su içirsən, Aysal. Bəli. Bilsən nə datda olur? Fikir verin, get-gedə lap iyrənzləşirək söhbətlər. Sən
Uşaqlar, uzaqdan görürdünüz nəsə od qalıyıblar, nəsə pişirirlər. Sizi bilmirəm, mən düşbər istəyirəm. Gedək adada düşbər axtaraq. Bax, bunu içməyə görəsən olar, Muka, mən yoxlayıram. Burad, yoxla, ölməsən deyərsən. Ah, shit. Mənə niyə qoydu arada? Kimdə axsaqqal? Qamız. Çastıcım, təhlükəsiz axsaqqaldır. Təhlükəsizlik kəmərini niyə taxmamısan axsaqqalı? Ayda, iki dənə axsaqqal var. Bir dənə ağ dərili, bir dənə də qara dərili. Hələ buna bax. Muka ilə stans elə bil əkiz babadır da, əkiz dayıdır ikisi eyni anda. İki Murat da özdə. Soyadımız da eynidir. Bu, mən çox böyük təsadüf yenə. Az əvvəl heç kim sorğulamadı ki, niyə 4 nəfər bir dənə ağacı kəsdik? Nasıl da necə istiyorlar biz? Uşaqlar, belə gedişlə aborigenlərə çatana qədər heç kim qalmayacaq. Özümüz olacaq. özümüz aborigenlərdən 5 betərik uğraşdı. Aa, Nurxanın da? Nurxan sahildə qaldı, Nurxana demədiniz ki, gəlin. Heç kim demədi, gəldi alımızda. nə pis oldu. Nə pis havadı, Əsr xəngələ basıram. Gedək. Yağışlanmışsın, düşən kim bilir. Qabaqda qırmızı ışıq var, gəlin arxamca. Gəlin arxamca. Mavi septem deyəsən, hə? Yo, tüstülüyür nəsə orada. Burada maşın var, uşaqlar. Aha. Burada qor maşın var. Aha, bana bir olur, mey olur. Oturun, gəl deyə, Qəşəng. Şəfərit, yo. Oturdum mən. Sür. Yo, mən də oturdum. Məncə, axsaqqal da otura bilər, yox. Mən arxaya oturdum. Axsaqqal otur, gör. Bu bizə nə oxşur? Golf maşındır, şeydir. Rigby ilə şey, Mordekaya gedir. Siz arxaya baxa bilirsiniz bizə. Yo. Hoppa, sol an. Çox qəşəng görsən. Sən adamı əzdin. Üstündən köşdü. Şimdi çə. Belə düşünmə olsan. adamı əzdilər, adamı əzdilər. Save eləməmiş elə mi? Yox, yox, bura gələn kimi şey olur. Nə araq indi görsün? Yox. Sənə də bənzə işin, adam kömək çağırıb, sürdü getdi. Kişi, ay, axsaqqal! Getdi. Axsaqqal. Stans getdi. Davay, beyzə sür. Ay, gedək, beyzə sür yataq. Beyz haradaydı? Sizi xəbər... O, şey idi, oraya bu. Şuala. Şuala, şey var, Volt. Yanımızdakı palatkada yata bilərdi ya uşaqlar. Abi Waze də var ya bunu, eşitsiz, Waze var. Sən axşam. O, maral vurdum. Maral. Bir şey döyə. Yo, düşmə. Maşın kim sürür? Mən. Qamaq. Ay, sahilə sür. Yolusu kimsə taxta topladı. Sahil orada öyrəncəsiz. Sahil burada deyil. Ay, kişi, xəritəyə bax da, xəritəyə, aşağı sağ küncdə xəritəyə bax, haradadır evimiz? Sahil buradır. Sağda, aşağıda. Ha gözlə, xəritədə mavi şeydir bizim ev, yoxsa bənəfşəyi? Səni mavi şey sənə girsin. Yanına qalmadıq yol. Uşaqlar, aborigenlər gəlməmiş sən canı, bu xiyarın əlindən alın maşını. Elə gəl, b***ə, s***. Nə vardı, nə? Körbünsən gəlsən, vuranı. Nə baş verdi, ala? Belə solda, hə? Bunu deyirsən, sahil. Sağda yəni nəsə yanırdı. Orada qırmızı şıq, ora gələrik də, bir də ora gələcəyik. Səhər gələk də, gecə vaxtı... Oradakı adam öldürməyək də nə olar? Abi... Gələk ayaq sürdü, çağırardıq. Hava zordu, ya. Nə baş verir? S***k. Ay, benzin qutardak. Ay, b***k, nə sən, Məliyəm x***y bilir. Ay, b***k. Suya yox. Ay, düş qoy, mən sürüm. Sən sür, xiyar b***k. Yuvayı düzəldən nə qədər. Get. Hoppa! Qəşək. Girdik mi? Sol. Kəsəklə düşdük. O b***ğın təpəsində çıxdı qolf maşını gördünüz. Nə zor qolf maşındı. Abi suya girəsin, suya girəsin. Ha, qorxmayın. Abi dağdan gəldik bu maşın, dağın üstünə çıxdı. Brat yox, saxlamağa yer gözləyirəm, axtarım gözlə. Səyə çatdıq. Parkovka axtarırsan burada? Parkovka axtarım, hə. Düşdüm mən. Hanı bizim it damı, hə, pisə, getdi yatmağa. Nə? Saçdım, sonra. Sən xiyarsın, ala. İtli qurum, quran deyirəm, mən yerdə yatıram. Maşını eləmə, ha kişi! Gəlin yatın. Fizikaya bax. Fizikasına bax. Minin getdi, hə, minin getdi. Çürüb çıxıb getmədən mal. Qabaqda mənəm.
Məndən. Biz... Valla 3 zaryatkamı maşını zaryatkası qutarır va kişi. İndi hamı? Ey, biz qaldıq. Gəlin də. Həh. Arxaya da baxmaq olmur. Maşını zaryatkası qutarır ha bu arada. Görün 3 stansiya qaldı, stansiya qaldı. Xiyarsan sən, niyə minməmsən? Oyun mənə deyir ki, susamısan, bir də açsın. Sən mən susamışam, amma aç deyiləm. Mən hamısını. Ma- o, ab- qabaqda kimsə qaçır, kimdə o? Babasil kimi yeriməyindən görürəm ki, Nurxandır. Nurxan. Nurxan! A, Nurxan! Vuraz, vuraz, vuraz! Oba, Nurxan xalqdır. Biz hara sürürük, bax, bir də qiyalını benzinimizi xərcləyirsən. Ay ki, birincisi benzinimiz azdır, ikincisi qabaqda kimsə şey üstü buraxmışdı. Bayaqki adamlardan biri. Kimsə düşdü buraxmışdı. Onu əzmə. Nə tərəyə baxırıq da vəziyyətə. Mənim sənə güldürür. Muka ciddi-ciddi deyirdi ki, o skripti deyirdi. Hə, insan tutub qırmızı şeyi əlinlə. Salam qaqaş. Sonra da deyir ki, asıqo yıxılım ölüm, hə? Ölü, hə bu, öldü. Aha, maçetə. Öldü, hanı maçetə? Burada bıçaq var, bax. Qəşəy. Öldü, hə, bunlar hamısı skriptidir, düz deyir. Yaxınlaşan kimi ölür. Yəni o birisi ayaq üstə dururdu və gördü ki, gözləyir ki biz gələk və biz gələn kimi olsun. Hə. Trigger-ə girən kimi öldü də o. Lakin nə olub? Mən ölüm, nə olub sənə? Qonşunu niyə çağırırsan? Sən öl derəm. Qapı. Getim kapotma. Birə bir şey deyirəm qormuş. Nə olub lakin? Qızım mən ölüm, nə olub? Orda. Nurxanla qurquyuram burada. Hansı xiyar mənim vurdu? Hansı xiyar vurdu? Mən yuxarıda qaçmışım. Bu nə flipi idi ha? Görsən də o. Zor göründü də, prosto uşaqlar, sizi mən... Bu boyda adamdan heç kim hələ də tonqal qalamadı da, düzdür? Ağac qırıram. Tonqal ağacla qalıyırlar, xiyar çöplə qalıyırlar. Çöp lazımdır. Hə də ağac qırım ki çöp düşsün də. Yox. Çöp orada, nabrot, bazı yerdən budaqlardadır. Yerdə olur. Yerdə olur, bir də bazı şeylərdir də, amıx. Hmm. Hadi, nə diyorum? Mən heç nə eləmədim! Bu qırın mənə nigger, b***. Ayət, vur, ölə nigger! Dalaşmayın, şu buralıq işimiz qurardı. Elə, elə, səhvdim, elə. Oxuma elə bilet işməmişəm, gə bura. Mək mi? Oğlum, qumbar attı. Dilə dilə. Dilə dilə. Muka öldürdü, mən yox. Mən yıxıldım yerdə. Aaa, dirildin. Öldün alay, dirildin nədi? Ya sizsiz? Muka öldürdü. Mən durulmaq istəyirdim. Çıbıqla. Adamın g***nə çıbıq durar, soğanda durur adam. Muka, şansın var məni xilas eləməyəm. Düz buradayım dağın üstündə, gəl bura məni xilas eləyəm, sən canım. Gəl. Tez ol, tez, az vaxt var. Stansiya tullarını aşağı deyəsən. O da öləcək. Şələ yanınıza bir gün gətirirəm, məni söyməyin. Gətir, axşama kebab var. Şələr, yaxşı xəbərim var. Dağdan düşə bilsəm, qəşə bir şey gətirirəm. Gəl, gəl. Abi, həm acından ölməyəcək, həm də... Septim. Hoppa, qəşə, kebab! Kebab? Düz subuğa. Digit. Digit. Həm niyə canım gedir? Tonqalın çinə oturdun ona görə. Oo. Şo, yanır heçimsə. Başını götürdüm, indən sonra nağar hiss edin, özünüz bilərsiniz. Uşaqlar, bilmirəm nağarmısınız, amma maşının zaryatkası tam dolub, getdik. Özü yığır o. Kim götürdün mənim mətnimi? Eyy, kim vurur? Uşaqlar, bibit! Hansı tərəfə gedir uşaqlar, hansı tərəfə gedim, hansı tərəfə sürüm sizi? Maşını qoyaq beyzdə, yiyə içək, girək mağaraya filan və yaxud da nə bilim. İstəyirsinizsə. Maşını niyə beyzə qoyuraq? Maşını nə üçün verilib? Beyzin yanında da mağara. Yaxud maşını alıb qapıya qoyub sürməmək kimi bir şeydir. Onda sür. Maga bax, mag gül. Maga üçün fikri burada, magın fikri başqa edir. Maga söz soxurdum da elə. Magın həyatında maşın var. Oğraşdı bu şeydir, Range Rover'dir elə bilim, buna bax.